Hüseynov Sahil Habiloğlu. Xocavənd rayon qeydiyyatında olan Sahil Hüseynov 12 iyun 2001-ci ildə Ağcabədi rayonunun Xocavənd kəndində anadan olub. 2020-ci ilin 12 iyulundan başlayan Tovuz döyüşlərində iştirak edən Sahil Hüseynov döyüş tapşırığını yerinə yetirərkən xüsusi olaraq fərqlənib. 27 sentyabr 2020-ci ildən başlayan Vətən müharibəsində Füzuli döyüşlərində yaxından iştirak edib. O 11 oktyabr 2020-ci ildə Füzuli rayonunun aşağı Seyid Əhmədli kəndində düşməni mina atandan açdığı atəş nəticəsində şəhid olub. 11 noyabr 2020-ci ildə Xocavənd kəndində torpağa tapşırılıb. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamlarına əsasən Sahil Hüseynov ölümündən sonra vətən uğrunda döyüşdə fərqlənməyə görə və Füzulinin azad olunmasına görə medalları ilə təltif edilib. Xocavənd kəndində böyüdüyü küçəyə şəhidin adı verilib, xatirə lövhəsi ucaldılıb. Atayev Tariyel Fəxrəddin oğlu. Tariyel Atayev 5 sentyabr 1986-cı ildə Ağcabədi rayonunun Minaxorlu kəndində anadan olub. Azərbaycan ordusunun əskəri olan Tariyel Atayev 2020-ci il sentyabr 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsi zamanı Füzulinin, Qubatlının, Şuşanın azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Tariyel Atayev noyabrın 7-sində Şuşa döyüşləri zamanı şəhid olub. 11 noyabr 2020-ci ildə Minaxorlu kəndində dəfn olunub. Tariyel ölümündən sonra vətən uğrunda Qubatlının, Füzulinin, Şuşanın azad olunmasına görə və igidliyə görə medalları ilə təltif edilib. Minaxorlu kəndində şəhidin yaşadığı küçəyə şəhidin adı verilib, xatirə lövhəsi ucaldılıb. Mikayıllı Samir Sabiroğlu. Samir Mikayıllı 1993-cü il yanvarın 1-də Ağcabədi rayonunun Salmanbəyli kəndində anadan olub. 2007-2010-cu illərdə Cəmşid Naxçıvanski adına hərbi liseydə təhsil alıb. 2014-cü ilin sentyabr ayından 2015-ci ilin aprel ayına qədər Türkiyə Respublikası Tuzla Piyada Məktəbində zabit ixtisası üzrə kurs keçib. 2018-ci il mayın 20-sindən 27-sinə qədər Naxçıvan Muxtar Respublikasında Azərbaycan və Ermənistan arasında Gündüt kəndi uğrunda gedən döyüşlərdə yaxından iştirak edib. Samir Mikayıllıya döyüşdə fərqlənməyə görə 2018-ci ildə vaxtından əvvəl baş leytinant hərbi rütbəsi verilib. Samir Mikayıllı 2020-ci il sentyabr 27-sində Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan vətən müharibəsi zamanı Füzulinin və Şuşanın azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Füzuli, Qubatlı və Xocavənd rayonları ərazisində gedən döyüşlərdə rəşadətlik göstərib. Şuşa şəhərinin alınması uğrunda gedən döyüşlərdə vuruşan Samir Mikayıllı göstərdiyi igidliklərə görə komandanlıq tərəfindən vaxtından əvvəl 8 noyabr 2020-ci ildə kapitan hərbi rütbəsi alıb. Samir noyabrın 9-unda şəhid olub. 11 noyabr 2020-ci ildə Ağcabədi rayonunun Salmanbəyli kənd qəbristanlığında dəfn olunub. Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin sərəncamlarına əsasən Samir Mikayıllı ölümündən sonra vətən uğrunda Şuşanın, Füzulinin, Xocavəndin azad olunmasına görə, hərbi xidmətlərə görə medalları və 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilib. Ağcabədi şəhərində bir küçəyə şəhidin adı verilib, xatirə lövhəsi ucaldılıb. Quliyev Həsən Adışirin oğlu. Həsən Quliyev 11 oktyabr 1996-cı ildə Ağcabədi rayonunun Sarvanlar kəndində dünyaya göz açıb. 2016-cı ilin noyabrından müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu olaraq xidmət edib. Həsən Quliyev 2020-ci il sentyabr 27-sində Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsində atıcı olaraq iştirak edərək Füzulinin, Cəbrayilin, Zəngilanın, Qubatlının və Xocavəndin azadlığı uğrunda gedən döyüşlərdə vuruşub. 3 noyabr 2020-ci ildə Xocavənd rayonunun Tul kəndi istiqamətində döyüş tapşırığını yerinə yetirərkən şəhid olub. 21 noyabr 2020-ci ildə Ağcabədi rayonunun Sarvanlar kəndində torpağa tapşırılıb. Həsən Quliyev ölümündən sonra vətən uğrunda Füzulinin, Xocavəndin azad olunmasına görə və döyüşdə fərqlənməyə görə medalları ilə təltif edilib. Sarvanlar kəndində ailəsinin yaşadığı küçəyə şəhidin adı verilib. Xatirə lövhəsi ucaldılıb. Rəhimli Ömər Rəşadoğlu. Ömər Rəhimli 2002-ci il fevralın 1-də Ağcabədi rayonunun Hindaq qəsəbəsində anadan olub. Azərbaycan ordusunun əskəri olan Ömər Rəhimli 2020-ci il sentyabr 27-sində Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsində topçu olaraq oktyabrın 6-sından iştirak edib. Cəbrayilin, Qubatlının, Laçının, Zəngilanın, Xocavəndin və Şuşanın azadlığı uğrunda gedən döyüşlərdə vuruşub. Ömər 8 noyabr 2020-ci ildə Şuşa istiqamətində döyüş tapşırığının yerinə yetirilməsi zamanı yaralanaraq Bakı şəhərində yerləşən hərbi qospitala yerləşdirilib. Bir müddət komada qaldıqdan sonra 22 noyabr 2020-ci ildə şəhid olub.
22 noyabr 2020-ci ildə doğulduğu Ağcabədi rayonunun Hindak qəsəbəsində dəfn olunub. Ömər Rəhimli ölümündən sonra vətən uğrunda, Şuşanın azad olunmasına görə və Laçının azad olunmasına görə medalları ilə təltif edilib. Hindak qəsəbəsində böyüdüyü küçəyə şəhidin adı verilib, xatirə lövhəsi ucaldılıb. Piriyev Elsəvər Mahiroğlu. Elsəvər Piriyev 1995-ci il iyunun 12-sində Ağcabədi rayonunun Araspar kəndində anadan olub. Elsəvər 2013-2015-ci illərdə Azərbaycanın Daxili İşlər Nazirliyinin daxili qoşunlarının sıralarında müddətli həqiqi hərbi xidmətdə olub. Daxili İşlər Nazirliyinin daxili qoşunlarının çavuşu olan Elsəvər Piriyev 2020-ci il sentyabr 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsi zamanı Murovdağın, Cəbrayılın, Füzulinin və Hadrut qəsəbəsinin azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Elsəvər Piriyev oktyabrın 16-sında Hadrut döyüşləri zamanı şəhid olub. 10 dekabr 2020-ci ildə Araspar kənd qəbristanlığında dəfn olunub. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamlarına əsasən, Elsəvər ölümündən sonra vətən uğrunda, Cəbrayılın, Füzulinin, Xocavəndin, Kəlbəcərin azad olunmasına görə medalları ilə təltif edilib. Araspar kəndində ailəsinin yaşadığı küçəyə şəhidin adı verilib, xatirə lövhəsi ucaldılıb. Əliyev Azər Dilafətoğlu. Azər Əliyev 6 yanvar 1999-cu ildə Ağcabədi rayonunun Yuxarı Qiyamədinli kəndində anadan olub. Əslən Şuşa rayonunun Çaykənd kəndindən olan Azər Əliyev 2019-cu ildən Xocavənd rayonunda yerləşən en sayılı hərbi hissədə müddətdən artıq hərbi xidmətdə olub. Azər 2020-ci il sentyabr 27-sindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan vətən müharibəsində iştirak edərək Füzulinin, Cəbrayılın, Ağdamın, Xocavəndin azadlığı uğrunda gedən döyüşlərdə vuruşub. 15 oktyabr 2020-ci ildə Xocavənd rayonunun Nərgistəpə kompleksi istiqamətində döyüş tapşırığını yerinə yetirərkən ağır yaralanaraq xəstəxanaya yerləşdirilib. Uzun müddət koma vəziyyətində olan Azər Əliyev 28 yanvar 2021-ci ildə müalicə aldığı xəstəxanada şəhid olub. 29 yanvar 2021-ci ildə doğulduğu Ağcabədi rayonunun Yuxarı Qiyamədinli kəndində torpağa tapşırılıb. Azər Əliyev ölümündən sonra cəsur döyüşçü, vətən uğrunda, Xocavəndin azad olunmasına görə, Ağdamın azad olunmasına görə medalları ilə təltif edilib. Yuxarı Qiyamədinli kəndində ailəsinin yaşadığı küçəyə şəhidin adı verilib, xatirə lövhəsi ucaldılıb. Mehdiyev Asim Yaqubovlu. Asim Mehdiyev 1 yanvar 2001-ci ildə Ağcabədi rayonunun Yuxarı Qiyamədinli kəndində anadan olub. Asim Mehdiyev 2020-ci il sentyabr 27-sində Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsində iştirak edərək Füzulinin və Xocavəndin azadlığı uğrunda gedən döyüşlərdə vuruşub. Asim 7 noyabr 2020-ci ildə Xocavənd rayonu istiqamətində döyüş tapşırığının yerinə yetirilməsi zamanı itkin düşüb. Müdafiə Nazirliyi tərəfindən rəsmi olaraq itkin düşən hərbi qulluqçu hesab olunmuş və onun tapılıb ailəsinə məlumat verilməsi üçün zəruri tədbirlər görülüb. Lakin uzun müddətli axtarışlar nəticə vermədiyindən Asim Mehdiyevə 19 yanvar 2023-cü il tarixdən şəhid statusu verilib. Azərbaycan Respublikasının ərazi bütövlüyünün qorunub saxlanılmasında xüsusi xidmətlərinə, öz xidməti vəzifələrini və hərbi hissə qarşısında qoymuş tapşırıqları yerinə yetirərkən fərqləndiyinə görə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 25 iyun 2023-cü il tarixli sərəncamına əsasən Asim Mehdiyev ölümündən sonra vətən uğrunda və Xocavəndin azad olunmasına görə medalları ilə təltif edilib. Allah şəhidlərimizə rəhmət eləsin.